Avqustun 19-da Caspian Plaza Konfrans zalında İqtisadi Tədqiqatlar Mərkəzinin Açık Cəmiyyət İnstitutu yardım fondunun maliyyə dəstəyi ilə apardığı araşdırmalar nəticəsində hazırladığı kitabçaların təqdimatı keçirildi. Vətəndaşın büdcə bələdçisi 2010 və Azərbaycanın iqtisadi inkişaf modelləri adlı kitabçalarda əhalinin sosial rifahə nail olmağın yolları barədə əyani təsəvvür yaranır. Araştırma müəlliflərinin fikrincə, mikroiqtisadi tarazlığın uzunmüddətli perspektivi neftdən gələn 400 milyard gəlirlərdən müstəsna gözləntiləri raddedir. Bundan əlavə, tələblə təklif arasında balans pozulur. Bundan başqa, fəaliyyətsiz cəmiyyət sosial-iqtisadi, siyasi sağalışlara qarşı immunitetini itirir. Neftdən asılı büdcə ilhdən ilə qeyri-neft sektorunda ixrac və idxal əməliyyatları arasında mütləq göstəricilərin disbalansını artırır. Bundan başqa, hökumət qeyri-neft sektorunun neft, sektorunu neft bulara hesabına inkişaf etdirmək istəyir. Bu isə səmərəsiz xərclər və korrupsiyaya gətirib çıxarır. İqtisadçılara görə Azərbaycan kimi ölkələrdə optimal model olaram neft vəsaitlərinin beynəlxalq maliyyə strukturlarına, sərmayələrin faizləri kimi xərclənməsi nəzərdə tutulmalıdır. Yəni neftdən gələn pulların sosial yönlü xərclənməsi iqtisadi inkişaf deyil, tənəzzül vədidir.